O vaxtları dedilər Sovetin vaxtından qalan pullarımızı, atalarımızın pullarını belə basıb yedilər. İndi də beləncə. Deyir, get harası şahitəyirsən elə. Bu nə deməkdir ki? Deməli, bu xarabanın böyüsü yoxdur da. Kanalımıza müraciət edən Sumqayıt şəhəri sakini Nağıyev Balaş mövcud sosial durumundan şahitçidir. Onun sözlərinə görə maddi vəziyyəti həddindən artıq aşağı olmasına baxmayaraq, xüsusi karantin rejimində ehtiyat sahiblərinə verilməli olan 190 manat bir dəfəlik yardım ona ödənməyib. Mənim şahitim 190 manatla bağlıdır. Ondan da başqa, mən təkcə 190 davası eləmirəm. Kimlər ki, mənim haqqımı bu günə qədər yeyiblər, adımı hardakı işə, alandan işə yazdırıblar, amma özüm iş yerimi tanımıram, bax, həmin yerdən mən öz təzminatımı tələb edirəm. Həmçinin də onların cinayət məsuliyyətini cəlb olmasını tələb edirəm. Yaxşı ki, belədir, yəni hər bir vətəndaşı, bu qanunlar hər bir vətəndaşa aiddir də, düzdür. Təkcə aşağı təbəqəyət deyil ki, səhv eləmirəm ki, deyirlər ki, Konstitusiyada müqəddəs kitabda, Qurandan sonra düzdür. Özləri yazdıqları, müqəddəs kitabda yazdıqlarını əməl eləsinlər də. Mən başqa söz demirəm ki. Telefona deyir, şey gəlib ki, deyir, sən haradasa müqavilən var. Ona görə sənə 190 manat düşmür. O vaxtı, axırın zəfə, haradasa 1-2 bundan isə qabaq cəmaati siyahıya almaq söhbəti var idi. Bircə aylıq idi. Sumqayıt şəhəri statistika idarəsi. Bircə aylıq işlətdilər, yox, bundan da iş qutardı. Mənim bu günə qədər də ağlımda ancaq şübhəli bir dənə qaldığım o olub ki, mən başqa hesabda mənim müqaviləm yoxdur, bir şeyim yoxdur. Orada getmişəm, qadının adını bilmirəm, amma dəqiq deyirəm, Sumqayıt şəhər statistika idarəsinin böyüsüdür. Gelmişəm yana, deyirəm ki, mənim adım niyə bu vaxta kimi silməmişsiniz buradan? Çünki mən bilirəm ki, axırıncaq mən bura qol çəkmişəm də, düzdür, bir nesəl bundan qabaq. Bir ay işlədib çıxartmışsan sən məni, demişsən, qabaqdan demişsən ki, bir aylıqdır da bu, düzdürmü? Səhv eləmirəm ki. Deyir ki, utanmaz utanmaz mənə qayıdıb deyir ki, gör mənə kimi nə qədər adamlar var. Deyir ki, mən sizin yerinizə, sizin yerinizə, sənin yerinə yox ha, sizin yerinizə. Hökumətə 14% vergi ödəyirəm. Bəlkə mənim başımda problem var, bəlkə mən axmağam, ay cəmaat, bəlkə mən qanmıram. Kim kimi yerinə havayı hökumətə pul verir? Hə? Kim kimi yerinə havayı hökumətə pul ödəyir? Nəyə görsən mənim yerimə hökumətə vergi verirsən? Sən məndən xeyrin yoxdursa, sən niyə o pulu verməlisən ki? İndi mən də adəti olan qurumlardan həm xahiş edirəm, həm tələb edirəm, mənim haqqımı bərpa eləsinlər necə lazımdır. Mən təzminatımı da tələb edəcəm, o adamların bayaq dediyim kimi cinayət məsuliyyətinə cəlb olunmasında. Nə qədər belə adamlar azadlıqda olacaq, bir o qədər də Azərbaycan yaman günə qalacaq. Əgər biz vətəni belə seviriksə, qoy vətən də biz onu sevdiyimiz kimi sevsin də, niyə imkan vermirlər ki? Vətənlə vətəndaşı düşmən eləmək istəyirlər, ana ilə balasını eləyən kimi, olmaz da. Allahın üçün belə şeylər olmaz. Yazılıb ki, mən hardasa mülki, hüquqidir, nədir, göm müqaviləm var. Mən də gedmişəm Sumqayıt şəhəri məşğulluq idarəsinə. Kompüterə vururlar, baxıblar. Deyirlər ki, qardaş, sən təmizsən. Sənin heç arada işçi kimi, işləyən kimi qeydiyyatda yoxsan. Zavod, şirkət, fabrik. Təzədən gedmişəm əmək müfəttişliyi var. Sumqayıt şəhərinin əmək müfəttişliyi. Təzədən gedmişəm oraya. Yenə orada da kompüterə vururlar, baxırlar, deyirlər, qardaş, sən təmizsən. Sənin adın heç arada yoxdur, işləyən kimi. Mən də ağlımda bir dənə cümamda ancaq o qalıb ki, axırın zəfə o statistika idarəsində, o da ki, mən bir il deyim, sən 3 il denən, yəni neçə ilin söhbətidir. Amma halbuki cəmaatı bir ay adı ilə götürmüşdülər orada işə. Onların öz işçilərinin sayı çatmırdı, həm, belə deyim də, öz işçiləri 20 nəfərdir. Amma əhalini siyahıya almaq söhbəti olanda, hökumət onlara deyir ki, elə belə də bir aylıq bir 100 nəfər işə götürün, işi tez eləmək üçün. Hə, bunlar da götürdü bir aylıq, işlətdi, çıxartdı. Amma çox güman ki, ad orada qalıb ki, mənə deyirlər ki, beləncim. Əsas da oranın böyüsü dediyim var, o qadın var, Sumqayıt şəhər statistika idarəsi. Axırıncaq dedim ona, dedim inşallah qismət olsa, səndən prokuraturada, məhkəmədə görüşərik. O da hökuməti saymamazlıq kimi bir növ, belə deyir ki, yəni get hara şikayət edirsən elə. Yəni mən hökumət saymıram da, hökumət kimdir ki mənim sözümdən belə çıxır da, deyir get hara şikayət edirsən elə. Bu nə deməkdir ki, deməli bu xarabanın böyüsü yoxdur da, hə? Bəlkə mən öz ana dilimi yaxşı bilmirəm, kimsə yazsın mənə öz ana dilimi öyrətsin. Ne deyil də? Neysə, mənə de dediyim kimi, bayaqları dediyim kimi. Deyir, mən sizin yerinizə tək mənə demir, ha, gör mənim kimi nə qədər belənsi insanlar var ki, haqları tapdalanan insanlar. Onların adları yazıblar ora, bu günə qədər də adları orada gedir, kim ki, bəlkə də indi bilmirəm, mən səsimi çıxardandan sonra adımı siliblər oradan ya yox bilmirəm. Deməli, bu günə qədər adlar gedir orada, onların yerində kimlərsə qol çəkir, maaş alır.
Bunun başka səbəbi yoxdur. Sən mənim yerimi hökumətə niyə vergi verməlisən ki? Sənin məndən xeyrin yoxdur əgər. Belə şey olmaz da. Yoxda o vaxtı da belə Sovetin vaxtından qalan pullarımızı atalarımızın pullarını belə basıb yedilər. İndi də beləncə. Bu qədər olmaz da, bu qədər olmaz. Bunlar nədir gözləyirlər ki, cəmaət ölsün sonra şahidinə baxılan məktubu onun qəbrinə yollayacaqlar. Özləri də qanırlar ha, olmaz. Qana qana qanmazlıq eləyirlər. Əgər yoxu səfli idisə, mən neçəsini görmüşəm ki, deyirlər ki, birinci mənə gələn mesajdan onlara da gəlib. Sonradan kim ki səsini çıxardıbdı, təzədən şey yollayıblar ki, ha, bağışlayın, səfli olub. Ha, belə səfli idi, 190 manat əvəzində mənə 190 min ver. Deyirəm ki, ha, səhv eləmişəm də. Niyə elə səhv eləmişsən? Öz xeyrivi olan səhv eləyirsən, elə səhv olur. Ne deyim də, kimsə dəlidir, götürüb daşı kimsə başına vurur. Elədirsə, doğrudan dəlisən, daşı götür öz başına vur da, niyə vurmursan ki? Deməli, öz canımın xeyrivi bilirsən də, öz canımın qədrini bilirsən, hə? Həmin şeydir də. Bu ölkənin bütün hökumətinə, onun böyüsünə, nə bilim, hamısına da, hamısına, bu söhbətə aidiyyəti olan bütün hər şeyə, qurumlara, ən azından hökumətin bir yəsi var da, ən azından hər şeyin, hər evin bir yəsi olan kimi, hər ailənin bir kişisi olan kimi, hökumətin də bir yəsi var da, bu mənada ailənin böyüsü. Sosial nazirliyi kimdirsə, bu mesajı göndərən nazirliyi kimdirsə, bax onlardan ki, mən necə işləyirəm ki, mən özüm öz iş yerimi tanımıram. Nə göstərdi, prokuratura qalmadı, polis qalmadı, da mənim Sumqayıtın içində mən də bezmişəm idarə qapıları gəzməkdən. Bizə ki, bir nəfərə də şey yollayırlar ki, subay insana utanmaz mesajı yollayırlar ki, sənin arvadın adında filan şey var. Abi bu necə, sən ayıb olmasın, sən bunun arvadını tanıyırsan, bu özü öz arvadını tanımır, elə şey olar. Bu anadan gəlmə subay insandır, gəl subut elə indi.